Parfüm Advent kalendarın ikinci hissəsini açırıq. Belədir. Carolina Herrera Good Girl. Bunun Bad Boy versiyası da çıxmışdı birinci hissəsində. Ay Allah, siz bir buna baxın. Buna bir baxın siz. Görün nə gözəldir. En sevdiğim parfüm Yves Saint Laurent Libre. Kokusunu çox bəyənirəm. Bu arada qoxuları çox gözəl bir şəkildə gəlir. Çünki heç qapağını açmadan hiss etmək olur. Bu parfüm haqqında eşitmişdim. Ama heç yoxlamamışam. Bir qablaşmasına baxın necə gözəldir. Çox qəşəngdir bu. Bana Invictus. Boss. Bu Billie Eilish. Billie Eilish'in parfümüdür. İndi yoxlamamışdım, eşitməmişdim ama yoxlamış olaram. Şey. Million Gold. Narcissa. Beyler için olan bir parfümdü. Çok qəşəngdir. Balaca kəpənək. Böyük qablaşması eyni belədir və ona görə çox viral olmuşdur son zamanlar. Qoxusu da qəşəngdir. Beləliklə ikinci hissənin parfümlarına da baxdıq. Rəylərdə yazın, sizin ən sevdiyiniz parfüm hansıdır?